Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyəni paylaşmağı unutmayın. Düz 2 il əvvəl bugün Ermənistan Silahlı Qüvvələri geniş miqyaslı təxribat törədərək cəbhə boyu zonada yerləşən Azərbaycan ordusunun mövqeylərini və yaşayış məntəqələrini iri çaplı silahlardan, minatanlardan və müxtəlif çaplı artilleriya qurğularından intensiv atəşə tutdu. Ermənistan ordusunun döyüş aktivliyinin qarşısını almaq, mülki əhalinin təhlükəsizliyini təmin etmək məqsədi ilə Azərbaycan ordusunun komandanlığı tərəfindən qoşunların bütün cəbhə boyu sürətli əks hücum əməliyyatı başlaması barədə qərar verildi. Sonradan Dəmir Yumruq adını alan bu əməliyyat vətən müharibəsinə çevrildi. Ermənistan Respublikası ilə 44 gün davam edən müharibə ərzində 4 oktyabrda Cəbrayıl, 17 oktyabrda Füzuli, 20 oktyabrda Zəngilan, 25 oktyabrda Qubadlı və 8 noyabrda Şuşa şəhəri işğaldan azad edildi. Bugün vətən müharibəsinin başlanmasından artıq 2 il ötür. Prezident İlham Əliyevin 2 dekabr 2020-ci il tarixli sərəncamına əsasən vətən müharibəsində qəhrəmancasına döyüşmüş ölkəmizin ərazi bütövlüyü yolunda canlarını fəda etmiş əskər və zabitlərimizə, bütün şəhidlərimizə dərin ehtiram əlaməti olaraq hər il sentyabrın 27-si Azərbaycanda Anım Günü kimi qeyd edilir. Bununla əlaqədar olaraq bu il Anım Günündə şəhidlərimiz Azərbaycanda fəaliyyət göstərən dini məbədlərdə, məscidlərdə, kilsələrdə, sinagoglarda dərin ehtiramla yad olunublar. Ruhlarına dualar oxunub. Saat 12:00-da ölkə ərazisində şəhidlərin əziz xatirəsi bir dəqiqəlik sükutla yad edilib. Allah rəhmət eləsin. Şəhidlərimizin ruhları şad olsun. Bakı Şəhər İcra Hakimiyyəti AXÇP-yə yenə də yox dedi. Belə ki, Bakı Şəhər İcra Hakimiyyəti Azərbaycan Xalq Cəbhəsi Partiyasından sentyabrın 30-da Milli Məclisin binası qarşısında planlaşdırdığı etiraz aksiyasını məqsədə uyğun hesab etməyib. Məhz cavab məktubunda belə yazılıb. Xatırladaq ki, sentyabrın 21-də Azərbaycan Xalq Cəbhəsi Partiyası rəyasət heyətinin üzvləri Nürəddin Məmmədli, Vahid Məhərəmli, İlham Hüseyn və Saqif Qurbanov aksiyanın keçiriləcəyi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyətinə xəbərdarlıq məktubu göndərmişdilər. Aksiyanın məqsədi isə partiyalar haqqında yeni mürtəci qanun layihəsinə etiraz, siyasi məhbuslara azadlıq, azad seçki, ölkədə demokratik dəyişikliklər və Rusiyada yaşayan soydaşlarımızın qayıdışı üçün quru sərhədlərinin açılmasını tələb etməkdir. Ermənistan Qarabağda səs hüququna sahib deyil və heç bir rol oynamır. Bu fikirləri sentyabrın 26-sında ictimai televiziyaya müsahibə verən Ermənistanın birinci prezidenti Levan Terpatrasyan deyib. O, artıq Qarabağ məsələsinin həll olunduğunu, Ermənistanın Azərbaycan və Türkiyə ilə ağırlı qərarlar və sazişlər imzalamalı olduğunu bildirib. Terpatrasyan Rusiyanın Ukrayna ilə müharibə səbəbindən artıq imkanlarının xeyli zəiflədiyini, ölkənin çətin və ağırlı qərarlar qarşısında olduğunu əlavə edib və deyib ki, bunun alternativi yoxdur. Eks-prezident eyni zamanda müxalifəti tənqid edərək deyib ki, müxalifətin əksəriyyəti hesab edir ki, Nikol Paşinyandan qurtula bilsələr, o zaman ağrılı qərarlardan qaça bilərlər. Bu isə sadəlövlükdür. Kim gəlsə eyni, hətta daha pis sənədə imza atacaq deyə eks-prezident bildirib. Milli Məclisin deputatı Vahid Əhmədov yaxın zamanlarda sənədsiz evlərlə bağlı problemin həll olunacağı barədə məlumat verib. Bəs bu problem necə həll olunacaq? Sənədsiz ev problemi bugün ən aktual məsələlərdən biridir. Müvafiq qurumlar həmin evləri işıq, su, qaz ilə təmin etsələr də, ancaq həmin evlərin sənədləşməsi prosesi hələ də tam yekunlaşmayıb. Baxmayaraq ki, bununla bağlı Prezident İlham Əliyev müvafiq fərman da imzalayıb. İşçi qrup komissiya yaradılsa da problem həllini tapmayıb. Deputat Vahid Əhmədov isə bildirib ki, Əmlak Komitəsi Bakı Şəhər İcra Hakimiyyəti bu yöndə işlərini davam etdirir. Prezidentin istərə
sərəncamı hazır formaya gətirilib. Deputat mübahisəli məsələləri olduğunu, amma öz həllini tapacağını ümid etdiyini bildirib. Milletvekili deyib ki, bəs hansı evlərə sənəd verilməyəcək? Milletvekilin sözlərinə görə, dəmir yolu xəttinin üzərində elektrik və qaz xəttinə yaxın olan evlərə sənəd verilməyəcək. Belə evlər isə kifayət qədər çoxdur. Deputatın fikrincə, həmin şəxslərə başqa yerdən ev veriləcək, mənzillərlə təmin olunacaqlar. Dünən sentyabrın 26-sında Türkiyənin Daxili İşlər Naziri Süleyman Soylu tutduğu vəzifədən istifa verib. Türkiyənin Cumhuriyyət qəzetinin yaydığı məlumata görə, ölkənin Nazirlər Kabinetinin dünən keçirdiyi iclasında Soylu istifa ərizəsini Rəcəb Tayyip Erdoğana təqdim edib. Erdoğanın istifa ərizəsinə nə cavab verdiyi isə hələlik məlum deyil. Bir digər iddialara görə, AKP üzvü Faruk Çəlik Türkiyənin yeni Daxili İşlər Naziri ola bilər. Rusiyada qismən səfərbərlik elan edildikdən sonra ölkəni tərk edənlərin sayı günü-gündən artır. Təbii ki, ölkəni tərk edənlərin böyük əksəriyyətini kişilər təşkil edir. Onlar daha çox Qazaxıstan və Gürcüstana üz tuturlar. Elə bu səbəbdəndir ki, Rusiya hakimiyyəti Gürcüstanla sərhəddə növbə gözləyənləri orduya cəlb etmək qərarına gəlib və sərhəd keçidində səfərbərlik hərbi komitəsini yaradacaqlar. Şimali Osetiya Daxili İşlər Nazirliyinin yaydığı məlumatda deyilir ki, tezliklə Gürcüstanla sərhəddə yerləşən Yuxarı Lars keçid məntəqəsində hərbi komissarlığın səfərbərlik məntəqəsi yerləşdiriləcək. Qazaxıstanla sərhəddə isə bunu etməyə ehtiyac yoxdur, çünki Qazaxıstan səfərbərlikdən yayındığı üçün axtarışda olan vətəndaşları Rusiyaya təhvil verəcək. Bu barədə Qazaxıstanın Daxili İşlər Naziri Marat Axmetjanov məlumat verib. O bildirib ki, artıq bu şəxslərin Rusiyaya ekstradisiyasına start verilib. Eyni zamanda Daxili İşlər Naziri əlavə edib ki, bugünə qədər 98 minə yaxın Rusiyalı ölkəyə daxil olub, 64 min nəfər isə ölkəni tərk edib. Artıq 11-ci gündür ki, İranda etiraz aksiyaları davam edir. Bu dəfə etirazçılar İranın Mərivan şəhərində küçəyə çıxaraq Xameneyə ölüm şüarı səsləndiriblər. Azad İran Telegram kanalının verdiyi xəbərə görə etirazçılar hökumət rəhbərliyinin repressiv siyasətinə qarşı diktatora ölüm bacımı kim öldürübsə mən onu öldürəcəm deyə etiraz səsləri ucaldıblar. Polis və xüsusi təyinatlı qüvvələr isə etirazçılara yaxınlaşmağa cürət etmirlər. Onlar cəmaatın qəzəbinə tuş gəlməkdən qorxurlar. Ölkəni bürüyən etirazlar səbəbindən hökumət interneti kəssə də bu heç bir fayda verməyib. İnsanlar bütün məhdudiyyətlərə baxmayaraq etirazlarını davam etdirirlər. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.